Yayımıza başlamamışdan öncə dünənki çıxışımla bağlı bir xanımın mənə atdığı mesajı istəyirəm deməli sizin diqqətinizə çatdıram. Eləcə də bizim professorlardan bir nəfərin. Başqalarını demək istəmirəm, bu iki nəfərin. Xanım mənə səs atır ki, siz Azərbaycan-Türkiyə münasibətlərini pozursunuz dünənki çıxışınızla. Bunun da səbəbi odur ki, siz satqınsınız. Xanımdır, mən heç nə demədim. Siz satqınsınız. Nə olar ki, adamın yaxın qohumu Daxili İşlər Nazirliyində bir yüksək vəzifədə işləyir? Bu demək deyil ki, siz satılmalısınız. Sizin xəbəriniz var, ölkəni PKK alıb ağzına. Hələ baxsan PKK-dır. Əslində onların niyyəti Türkiyə-Azərbaycan münasibəti, yəni bizlərin niyyəti odur ki, biz Türkiyəni deyə Azərbaycandan ayrılırıq və Azərbaycanda bir PKK dövləti yaranır. Biz də Türkiyənin ayrı olduğumuza görə Türkiyə bura müdaxilə edə bilmir. Baxıram, indi qadın xəlağıdır, xanımdır. Mən nə deyim buna? Bu indi kimdən dərs alır, kimin ağzı ilə danışır bilmirəm. Amma hər halda öz ağzı deyil. Bu məlumatları hardan alır ki, bu PKK dövləti yaradır Azərbaycanda? Nə boş-boş fərziyələrdir. Bu məlumatları hardan alırlar, necə alırlar? Və biz də həm PKK-nı işləməkdə suslandırır. Mən həm satqınçılıqda günahlandı ki, mən satqınam. İndi yaxşıdır ki, demədi kimi satqınıyam. Desəydi, heç olmasa ən azı bilərdim ki, məni kimi satqını kimi görür bu xanım. Ondan sonra professor zəng edib, onunla da danışdım. Dedi ki, Vüqar bəy, bəzi məqamlarda mən sizlə razıyam, bəzi məqamlarda razı deyiləm. Dedim ki, siz mənim yayımın 47-ci dəqiqəsində kababçı ilə danışanda cavab verdim, qulaq asın, dedi yox. Dedim, onda qulaq asarsın, sonra mənə zəng eləyəsin. Qulaq asandan sonra mənə zəng elədi, dedi, Vüqar bəy, mən siftdə danışıqlara qulaq astım, artıq gerisində qulaq asmağa hövsələm çatmadı, ona görə baxmadım yayıma. Ona görə üzrlü isə bilə. Bir şeyi bilməliyik, mən nə vətənimə, nə xalqıma, nə dövlətimə xəyanət eləmərəm. Bu xalq, bu millət, bu dövlət üçün bir daim şəhiddir, bir dayıoğlum şəhiddir. Və biz şəhid daimin batalyonunda, kiçik daimlə bir yerdə onun batalyonunda döyüşmüşük. Və mən tələbə vaxtı dərslərimi atıb, silaha qurşanıb, könüllü şəkildə müharibəyə getmiş və bu gün də başqalarından fərqli olaraq veteranlıq davası döyməyən bir adamam. Mənim dediklərimi yozmağa ehtiyac yoxdur başqa yerə. Qətiyyən gözməğə ehtiyac yoxdur. Mən zaten niyyətimi açıq ortaya qoyuram. Ki, mənim niyyətim nədir, istəyim nədir? Bu, mənim subyektiv bir fikrimdir. Ola bilər, kimsə başqadır düşünsün, kimsə başqadır anlasın. Amma mənim deməm odur ki, Türkiyə dövləti ilə, Türkiyə hakimiyyəti ilə Azərbaycan arasındakı dostluq münasibətləri hər iki dövlətin dövlət kimin sıx münasibətinə çevrilməlidir, qardaşlığına çevrilməlidir. Biz sözdə qardaş olmamalıyıq, biz əməldə qardaş olmalıyıq. Ona görə Quran-ı Kərimdə Allah nə deyir? Allah Taala deyir ki, əməl göstər mənə. Namaz qılırsan, ibadət eləyirsən, amma əgər sənin əməlin salih deyilsə, sənin o qıldığın namazdan da bir şey çıxmaz, etdiyin dualardan da bir şey çıxmaz. Çünki niyə? Əməlində bunu göstərmirsən. Mənim istəyim odur ki, bizim qardaşlığımız əməldə olsun. Sözdə yox, əməldə olsun. Dünən dediklərimdən dərs çıxartmadı bir çoxları. Azərbaycan Türkiyə üçün nə qədər vacib bir ölkədirsə, Türkiyədə Azərbaycan üçün bir o qədər vacib ölkədir. Hələ mən qardaşlığı qoyurum bir qırağa. Hər ikisi bir-birinə çox lazımdır. Amma bunu əgər biz nəyəsə görə pozacaqsa, münasibətlərimi körləyəcəksa, sabahlarım, dünən demişəm, bu zərəri həm Türkiyə görəcək, həm Azərbaycan görəcək. Bizim yeganə müttəfiqimiz də, səmimi müttəfiqimizdir. Çünki niyə qardaşıq biz? Biz İranla olduğumuz kimi qardaş deyilik. İrandakı türklərlə qardaşlığımız var. Amma dövlətdə başqaları təmsil olduğundan, mən xalqlarım necə bu işlərə qatmıram? Çünki xalqın burada heç bir günahı yoxdur. Fars deyəndə söhbət rejimindən gedir, Rus deyəndə söhbət olur, şovinist rejimçilərdən gedir. Türkiyədə biz istəməyənlər deyəndə orada konkret olaraq hakimiyyətdə təmsil olunanlardan gedir. Yəni, bütövlükdə bu xalqı, mən bu işlərə qatmıram ki,
İndi yerindən hər duran adam gedir, o bu televizorlara baxır, verilişlərə baxır, eforiyaya qapılır, şu təsir altına götürür. Mənim kimi bir adama səs atır ki, bəs sən demə, mən satılmışam, heç mənim xəbərim yoxmuş. Özü də kimə satılmışam, onu demir. Amma dolayısı ilə belə fırladı ki, siz PKK buradadır, sizin bundan xəbəriniz yoxdur. PKK ölkədə artıq dövlət qurub. Azərbaycan dövləti sən demə, PKK dövlətiymiş, bizim bundan xəbərimiz yoxmuş. Vay, vay, vay. Burada deyir, vay, dədəm, vay. Yazıqlar olsun, valla. Özünü tanıyan oğlan. Yazır ki, salam Vüqar bəy, etiraf edin, siz nə qədər pul almışsınız Türkiyəni qaralama kampaniyasına başlamaqdan ötəri. Deməli, keçən mən də Rusiya ilə bağlı danışıram. Dostlar, deyirəm ki, Rusiyanı biz elə-belə qüvvə kimi tanımamalıyıq. Rusiya çox böyük dövlətdir. 150 milyona yaxın əhalisi var. Az qala dünyanın quru sahəsi üçdə birini bu adam tutub, bu dövlət tutur. Təbii resurslarına görə dünyada birinci yerdədir. Hər şey var burada, hər şey. Bunlar demişəm, biri oradan yazır ki, dostlar, artıq Vüqar Torbaoğluna Moskvada kafe bağışlayıblar. Bu düşüncəyə bizlərə gedirik. Türkiyəni qaralamaq üçün xeylə pul almışam. Üzü uzaq olsun. Gətirin, siz də pul verin. Bu da da o hal tərəfə zakaz versəz, oranı qaralayın. Ayıb təyib elə sözdə. Abdullah Şaraq Rabski. Azərbaycanda namaz məscidə getmək moda olub. Amma Allaha ibadət etmək istəyirsənsə, Allah hər kəsin ürəyində olmalıdır. Vidadi Fəzirli, salam Vüqar bəy. Bilirik ki, siz vətəni sevirsiniz. Türkiyə-Azərbaycan birliyini təmənnasız görmək istəyirsiniz. Vətənə səadət, rifah istəyirsiniz. Amma insan bəzən fikrini çatdırmaq istəyəndə istəmədən görünür, yanlışlığa yol verir. Yanlışlıq eləməmişəm. Zatən mən biraz, Vidadi bəy, açıq söz deyəm. İstəmirəm dolayısıyla ilə belə üstü örtülü danışıram, şeyləm. Mən açıq danışıram. Mən deyirəm ki, qardaş, sən mənlə qardaşsansa, gəl qardaşlıq eləyək. Mən səndən qardaşamsa, gəlim səndən qardaşlıq eləyək. Amma bu qardaşlıq münasibətləri, bu qohumluq əlaqələri əgər pul üstündə, maddiyyət üstündə qurulacaqsa, bu demək ki, bunun təməli artıq əvvəlcədən qoyulmadı, çürüktür. Yəni, boş torpağın üstünə bina tikdik biz. Sabah nə olacaq? Zəlzələ olanda, altdan su gedəndə, nə bilim, bir balaca torpaq sürüşməsi olanda bina çatlayacaqdır. Amma biz bunu təməl üzərində qurarıqsa, himini qazarıqsa, buna apolokasını qurarıqsa, buna dəmir beton işi görəriksə, atanda üstünə karkas vurarıqsa, bu təməli heç nə çatlada bilməz. Mənim istədiyim budur. Bugün Azərbaycan-Türkiyə arasındakı münasibət torpaq üzərində qurulmuş münasibətdir. Beton üzərində qurulmuş münasibət deyil. Mən onu demək istəyirəm ki, biz əməli fəaliyyətə keçməliyik. Artıq gecdir. Proses dünyada tamam başqa istiqamətdə gedir. Ola bilər ki, dünya müharibəsi başlasın. Ola bilər ki, Natiq Cəfərli dünən sos verirdi. Yaponiyada birjalar çökür. Bütün dünya birjaları Yaponiya birjasına uyğun olaraq çökür. Neftin qiyməti Azərbaycanda cüppultu ilə dünyada düşür aşağıya. Və növbəti iqtisadi, ciddi bir iqtisadi böhranın yaranması anonsu verilir. Belə-belə məsələ deyil. Təbii ki, böhran yaranarsa, onda müharibələr başlayar. Müharibələr başlayarsa, kim kimi gəldi, yəyəcəkdir. Mən deyirəm ki, biz yem olmayaq. Biz bugün Türkiyə ilə təməlli şəkildə qardaş olarsa, dost olarsa, bizi heç kəs yeyə bilməz. Çünki niyə? Arxamızda 70 milyonluq bir dövlət var. Qardaşımız var, dövlət yox, qardaşımız var. Amma bugün münasibətlər zərif tellər üstündə olarsa, boş torpağın üstünə dam tikilərsə, Rusiya sabahlarım Hitler tortun ortasını kəsib yeyən kimi, sabah Rusiya bizi çox rahat şəkildə həz mürəbbədən keçirdəcək, yeyəcəkdir. Burada da heç bir problem yoxdur. Onda itirən həm Azərbaycan olacaq, həm Türkiyə olacaq. Həm türk xalqları olacaq, həm də gələcəkdə qurulan addım atılır ki, türk dövlətlər birliyi. Bunun artıq varlığı, mövcudluğu şübhə altına düşəcəkdir. Mən bundan da həddən çox mən narahatam. Narahatçılığımı da ifadə eləmək bir vətəndaş kimi haqqım var. Fikrət Quluzadə yazır ki, Vüqar bəyə kimsə qaralayırsa, mən onu ən səviyyəsiz insan adlandıram. Vüqar bəy sözünü deyən adamdır və girməyə bacara bilməz. Ayıb olsun kimdirsə ona. Fikrət ki, asaqa, elə şeylər yazma. Hər bir insan öz vicdanı qarşısında cavab verməlidir birinci. Ondan sonra Allaha qarşısında. Başqa işlə ola bilməz. Vicdanın təmiz deyilsə, bitdi məsələ. Qutardı getdi. Hesabata yer yoxdur. Mən vicdanım qarşısında çox rahat şəkildə cavab verə bilirəm. Heç bir narahatçılığım da yoxdur. Salam Vüqar bəy, Xan, xoş gördük sizləri. İctimaiyyət içərisində tanınan insanlarsınız. Çalışmalısınız ki, heç vaxt sözləriniz ikili şəkildə anlaşılmasın, yozulmasın. Bu baş verəndə isə
açıqlama vermək zorundasınız. Xeyr, xanxa, qardaşım, əgər biri mənim fikrimi içinə anlayacaqsa, mən nə inəsəm də xeyri yoxdur. Nə inəsəm də xeyri yoxdur. Zatən o artıq qərarını verir ki, budur anlamalıdır. Elman bəy yazır ki, Azərbaycan bugün hansısa böyük dövlətin yanında olmalıdır. Təkcə Türkiyə bizə bəs etmir. Əlavə güc lazımdır bizə. Dünya dövlətlərinin çoxu ermənini dəstəklər. Bunu görmürsünüz, görürük. Türkiyə sənin, mənim istinad nöqtəm olmalı, dayanma nöqtəm olmalı. Yəni, arxamı yaslayacaq bir yer olmalı. Dostumuzun sana çox olmalıdır. Amma bu dostların içərisində ən ehtibarlısı olmalıdır ki, mən arxamı ona dayaya bilim. Sürəyimi ona etibar eləyə bilim ki, mənim arxamdan işə zərbə vurmayacaqdır. Türkiyə bizə bunun üçün lazımdır. Həm də qardaşımızdır da, yəni bizim üçün lazım deyəndə bir başqa cür anlaşılmaz. Yəni biz bilməliyik ki, qardaş, biz birik. Arxadan mənə öz qardaşım heç vaxt zərbə vurmaz. Təbii ki, onunla bərabər eyni zamanda həm qonşularımızla, həm Avropa ölkələri ilə ciddi şəkildə əlaqələr yaratmalıyıq. Buna kim etiraz edir ki? Nə qədər çox dostun olarsa, bir o qədər yaxşıdır. 40-65 yaş arası yığılsa, cənublu, bütövlü, hamının yerinə oturdar millət. Erdoğan bizə pusat, silah göndər, hədəfimizə çataq. Bəli, Allah inşallah bizə o günü nəsib eləyər ki, artıq şimal-cənub söhbəti ortadan götürülər, bütöv Azərbaycan yaranar. Bütöv Azərbaycan. Bəli, onda biz 50-60 milyonluq böyük bir dövlətə çevrilərik ki, və ətrafımızda olanlar da bizdə sabahlarım kəllə atmağa cürət eləməsinlər. Biz bugün kiçik yona qoyar. Hər kəs bizi yemək istəyir. Və bu gilas kimi götürüb ağzını atmaq istəyir.